Növbəti misal çəkəcəyimiz sahabə Abu Abdullah Bilal İbn Rabah Əl-Həbəşidir, radiyallahu anh. Bu sahabə Peyğəmbər sallallahu aleyhi və səlləmin müəzzinidir, azam verəni. Yeri gəlmişkən qeyd edək ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin 4 müəzzini var idi. Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidində Bilal və İbn Ummu Məktum, Quba məscidində Səad Əl-Qurad, Məkkədə isə Əbu Məhzura azam verirmiş. İlk azan oxuyan isə Bilal İbn Rabah radiyallahu anh olmuşdur. Azan verməyin fəziləti barədə isə Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Kim 12 il azan verərsə, cənnət ona vacib olar. Üstəlik, oxuduğu hər bir azana görə 60 savab, iqaməyə görə də 30 savab qazanır. O həmçinin demişdir, müəzzin azan verdikdə onun günahları bağışlanır. Savabı da onunla birlikdə cəmaat namazını qılanların savabına bərabər olur. O həmçinin demişdir, müəzzin azan verdikdə onun günahları bağışlanır. Üstəlik, canlı və cansız nə varsa, hamısı onun azan verdiyinə şahidlik edir. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, qiyamət günü müəzzinlər boyunları ən uzun olan kimsələr olacaqlar. Bilal radiyallahu anh İslamı ilk əvvəl qəbul etmiş və bu yolda işkəncələrə məruz qalmış sahabələrdəndir. Əvvəlcə o kölə olmuş, sonra Abu Bakr radiyallahu anh onu alıb azad etmişdir. Rəvayət edilir ki, Abdullah ibn Məsud radiyallahu anh demişdir, İslamı qəbul etdiyini açıq-aşkar elan etmiş ilk 7 nəfər bunlardır. Rasulullah sallallahu aleyhi ve sellem, Abu Bakr, Ammar, anası Sümeyyə, Suheyb, Bilal və Miqdad radiyallahu anh. Uca Allah bu sahabənin barəsində ayrıca bir ayə nazil etmişdir. Rəvayət edilir ki, Səad ibn Əbi Vaqqas radiyallahu anh demişdir, biz 6 nəfər Peyğəmbər sallallahu aleyhi və səlləmin yanındaykən müşriklər ona dedilər, bunları yanından uzaqlaşdır ki, cürət edib bizə yaxınlaşmasınlar, bizə söz deyə bilməsinlər. Bu zaman mən İbn Məsud, Huzeyl qəbiləsindən olan bir kişi, Bilal və başqa iki kişi Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında idik. Rasulullah sallallahu aleyhi və səlləm bizi öz yanından uzaqlaşdırıb uzaqlaşdırmayacağı barədə düşündükdə Uca Allah bu ayəni nazil etdi. وَلَا تَتْرُدِ الَّذ۪ينَ يَدْعُونَ رَبَّهُمْ بِالْغَدَاتِ وَالْعَش۪ي يُرِيدُونَ وَجْهَهُ مَا عَلَيْكَ مِنْ حِسَابِهِمْ مِنْ شَيْءٍ وَمَا مِنْ حِسَابِكَ عَلَيْهِمْ مِنْ شَيْءٍ فَتَتْرُدَهُمْ فَتَكُونَ مِنَ الظَّالِمِينَ وَكَذَلِكَ فَتَنَّا بَعْضَهُمْ بِبَعْضٍ لِيَقُولُوا أَهَؤُلَاءِ مَنَّ اللَّهُ عَلَيْهِمْ مِنْ بَيْنِنَا أَلَيْسَ اللَّهُ بِأَعْلَمَ بِالشَّاكِرِينَ رَبِّنِنْ üzünü diləyərək səhər və axşam çağı ona dua edənləri yanından qovma. Nə sən onların verəcəkləri hesaba görə azca da olsa cavab deysən, nə də onlar sənin verəcəyin hesaba görə azca da olsa cavab deydirlər. Onları qovsan, zalimlardan olarsan. Beləliklə, biz onların bir qismini digəri ilə sınadıq ki, onlar desinlər. Məyər Allah bizim aramızdan ancaq bunlara lütf göstərmişdir. Allah şükür edənləri daha yaxşı tanıyan deyilmi? Bu ayədən açıq aydın görünür ki, qəlbləri bilən Allah bu 6 sahabənin ixlaslı qullardan olduğunu və Peyğəmbər sallallahu aleyhi və sələmin yanında olmağa layiq olduqlarını bilirdi. Uca Allahın bu sahabəni çox istədiyinə dəlalət edən möhtəşəm bir hədisdə rəvayət edilir ki, Aiz ibn Amr radiyallahu anh demişdir, Hudeybiyyə sülhündən sonra sülh ərəfəsində Əbu Sufyan hələ kafir ikən sahabələrdən bir toplumun yanına gəldi. Salman Əl-Farisi, Suheyb Ər-Rumi və bir də Bilal ibn Rabah
radiyallahu anhum, onların arasında idi. Onlar onu görəndə dedilər, vallahi, Allahın qılıncları Allah düşməninin boynundan götürülməmişdir. Abu Bakır dedi, Qureyşin şeyxinə və böyüyünə belə söz deyirsiniz. Sonra gedib bu haqda Peyğəmbər sallallahu aleyhi ve sellemə xəbər verdi. Rasulullah sallallahu aleyhi ve sellem isə ona belə cavab verdi. Ey Əbu Bakır, bəlkə də sən bu sözünlə onları qəzəbləndirmisən. Əgər onları qəzəbləndirmisənsə, artıq Rəbbini qəzəbləndirmisən. Əbu Bakır bu sözləri eşidən kimi dərhal onların yanına qayıdıb, üzrxahlıq edib dedi. Qardaşlar, mənim dediyim sözü acığınız tutubmu? Onlar dedilər, yox, əziz qardaş, Allah səni bağışlasın. İndi, qardaşlar, Peyğəmbər sallallahu aleyhi və sələmin bu hədisdəki sözünə diqqət edin. Əgər onları qəzəbləndirmisənsə, artıq Rəbbini qəzəbləndirmisən. Bu sözdən Bilalın və onun yanındakıların, Allah onların hamısından razı olsun, necə fəzilət sahibləri olduğu açıq aydın görünür. Həmsinin, Peyğəmbər sallallahu aleyhi və səlləm onun cənnət əhlindən olduğunu xəbər verib demişdir. İsra gecəsində mən cənnətə daxil oldum və orada ayaq səsləri eşitdim. Mən, ey Cəbrail, bu nə ayaq səsidir? Deyə soruşdum. Cəbrail dedi, bu, azan verən Bilaldır. Radiyallahu anhüm. Uca Allah Bədir döyüşündə Bilala vaxtı ilə onun ağası olmuş və müsəlman olduğuna görə ona işgəncə vermiş, Umeyyə ibn Xələfdən qisasını almağı nəsib etmişdir. Umeyyə ibn Xələfi məhz Bilal öldürür. Radiyallahu anhüm. Rasulullah sallallahu aleyhi və sələmin vəfat etdiyi gün Bilal yenə həmişəki kimi azan oxumağa başladı. Və nəhayət, Əşhədu ənnə Muhammədə Rasulullah sözünə yetişdikdə qəhərləndi. Səsi boğla-boğla, içini çəkə-çəkə bu şəhadət kəlməsini oxudu. Beləcə, ağlaya-ağlaya azanı başa çatdırdı. Səhabələrin hamısı ağlayırdı. Sevgili peyğəmbərlərindən ayrılmaq istəmirdilər. Hələ onu dəfn etməmişdilər. Bundan sonra o, cəmi 3 gün azan verdi. Hər dəfə də ağlaya-ağlaya. Onda o, Əbu Bakır radiyallahu anhın yanına gəlib ondan Şama getmək və orada Allah yolunda vuruşmaq üçün izin istədi. Əbu Bakır radiyallahu anhın onu olduqca çox istəyirdi. Bu, onu yanından uzağa buraxmaq istəmirdi. Onda Bilal radiyallahu anhın dedi, Yə əmirəl-müminin, əgər sən məni öz nəfsin üçün alıb azad etmişdinsə, onda məni öz yanında saxlaya bilərsən. Yox, əgər bunu Allah rizasını qazanmaq üçün etmişdinsə, onda izin ver gedim, Allah yolunda vuruşum. Əbu Bakır radiyallahu anhu bu sözdən sonra ona Şama getməyə izin verdi. Bilal ibn Rabah radiyallahu anhu Hələbdə vəfat etmiş və elə orada da dəfn edilmişdir.